Aşağımız keyif, hörmətli tamaşaçılar, ölkədə və dünyada baş verən ən son hadisələrin təqdimatı ilə qarşınızdayıq. Studiyada Ceyhun Əlidir. Əvvəlcən dostlar. Tacikistan Prezidenti İmomali Rahmon Azərbaycan Prezidenti İlham Əliyevə telefonla zəng etdi. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın dövlət sərhəddində törətdiyi təxribatdan bir il ötür. Füzuli rayonunda ermənilərin müharibə dövründə attığı qadağan olunan bombanın partlaması nəticəsində bir nəfər xəsarət aldı. Bakıda iki şadlıq sarayının sahibinə cinayət işi açıldı, 12 obyekt sahibi şübhəli şəxs qismində saxlanıldı. Yüksəliş müsabiqəsinin final mərhələsi baş tutdu. Qaliblər bir illik fərdi inkişaf planı və 20 min manat özlü inkişaf qrantı əldə edəcək. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Tacikistan Prezidenti İmomali Rahmon Azərbaycan Prezidenti İlham Əliyevə telefonla zəng edib. Dövlət başçıları Tacikistan-Azərbaycan ikitərəfli münasibətlərinin aktual aspektlərini, xüsusən tərəflərin iqtisadi-ticari əlaqələrini müzakirə edərək, son illərdə bu əlaqələrin inkişafının müsbət dinamikasını vurğulayıblar. Tərəflər Əfqanıstanda hazırki hərbi siyasi vəziyyətə xüsusi diqqət ayırıblar. Bununla əlaqədar İmomali Rahmon Əfqanıstanın Tacikistanla həmsərhəd əyalətlərində yaranan həyəcanlı vəziyyət barədə Azərbaycan Prezidentini ətraflı məlumatlandıraraq, MDB-nin cənub sərhədlərində vəziyyətin kəskinləşməsinə görə ciddi narahatlıq ifadə edib. Tacikistan Prezidenti Azərbaycan Prezidentini onun üçün münasib vaxtda Tacikistana rəsmi səfərə dəvət edib. Azərbaycan Prezidenti dəvəti minnətdarlıqla qəbul edib, səfərin vaxtı diplomatik kanallarla razılaşdırılacaq. Prezident İlham Əliyev Montenegro'dan olan həmkarı Milo Cukanoviçi milli bayramları münasibəti ilə təbrik edib. Təbrikdə iki ölkə münasibətlərinin inkişafından danışılıb, ənənəvi dostluq əlaqələri, qarşılıqlı faydalı əməkdaşlığın bundan sonra da xalqlarımızın mənafiyinə uyğun olaraq möhkəmlənəcəyinə əminlik ifadə edilib. Ölkə başçısı İtaliya komandasının Avropa çempionu adını qazanması münasibəti ilə İtaliya prezidenti Sergio Mattarella'ya təbrik telegramı göndərib. Dövlət başçısı bu münasibətlə İtaliya prezidentini və onun simasında dost İtaliya xalqını öz adından və Azərbaycan xalqı adından təbrik edib. Təbrikdə deyilir, Avropa birinciliyinin bütün oyunlarında yüksək ustalıq, böyük əzimkarlıq, yenilməz iradə nümayiş etdirmiş və öz tarixində ikinci dəfə bu yüksək titulu qazanmış İtaliya futbolçularına ən səmimi təbriklərimizi yetirir, onlara yeni-yeni uğurlar arzulayıram. Bu əlamətdar anlarda sevincinizə qoşulur, sizə möhkəm can sağlığı, xoşbəxtlik, dost İtaliya xalqına daim rifah və əminamanlıq diləyirəm. Statın sonu. Prezident İlham Əliyev Bakının Nəsimi rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 2 milyon manat vəsait ayrılıb. Ölkə başçısı Əmək Məcəlləsində və Vergi Məcəlləsində dəyişiklik edilməsi haqqında qanunları təsdiqləyib. Dəyişikliyə əsasən Azərbaycanda Vətən Müharibəsi qəhrəmanları gəlir vergisindən azad edilib. Gəlir vergisindən azad edilmiş şəxslərin siyasına Vətən Müharibəsi qəhrəmanları da əlavə olunub. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın dövlət sərhədində törətdiyi təxribatdan bir il ötür. Hədəf Tovuz rayonu istiqamətindən hücum edib strateji əhəmiyyətli mövqeləri və yüksəklikləri ələ keçirmək idi. Azərbaycan ordusunun təxribata qarşı cavabı sarsıdıcı oldu. Xalq birlik nümayiş etdirdi. 5 gün davam edən Tovuz döyüşləri Azərbaycan tarixində xüsusi səhifə açdı. Şəhidlərimizin qanı ilə yazılan bu tarix həm də 44 günlük vətən müharibəsinə, qələbəyə gedən yolun başlanğıcı oldu. 12 iyul 2020-ci il isti bazar günü. Günorta saatlarında Müdafiə Nazirliyinin məlumatı ilə xalqımız dövlət sərhədində düşmənin silahlı təxribatından xəbər tutdu. İTV-nin xəbər komandası dövlət sərhədinin Tovuz istiqaməti, daha dəqiq desək Ağdam kəndindən canlı bağlantı ilə mövcud vəziyyət barədə məlumatları çatdırdı. Cəbhənin Ermənistan-Azərbaycan dövlət sərhədi Tovuz istiqamətində günorta saatlarında bugün erməni tərəf yenidən təxribata əl atdı və bu təxribat nəticəsində təəssüflər olsun ki, hərbiçilərimiz şəhid oldu və yaralananlar oldu. Buna baxmayaraq onların təxribatının qarşısı az bir müddət ərzində alındı. Döyüşlər Ermənistanla sərhəddə, daha dəqiq desək Tovuz rayonunda gedirdi. Düşmən sərsəm, yalan bəyanatlar verərək insanları güya bu istiqamətdəki yüksəklikləri ələ keçirdiklərinə inandırmağa çalışırdı. İTV-nin çəkiliş qrupu döyüşlərin qızğın getdiyi anlarda ərazidə oldu və bu dezinformasiyalara son qoyuldu. Tarix 17 iyul, saat təxminən səhər saat 11-dir. İTV-nin xüsusi çəkiliş qrupu Tovuz rayonun Ağdam kəndinin mərkəzindədir və arxamda Yenilməz Azərbaycan əskərinin Yenilməz Qaraqayasıdır.
Azərbaycan əskərinin postları oradadır. Toxunulmayıb, itirilməyib. Düşmən əllərini o qara qayaya uzatmışdı və həmin əllər kəsildi. Azərbaycan ordusu tərəfindən davam edən qanlı döyüşlərdə Azərbaycan hərbiçiləri arasında şəhidlərimiz də oldu. Tarix yazan şəhidlərimiz, Ağdam qəbirsanlığında uyuyan şəhidlərimiz arasında bu xalı oğlanları xüsusilə diqqətimizi çəkdi. Bir xalı oğlu Elşad İyul hadisələrində şəhid oldu, bundan sonra isə vətən müharibəsində digər xalası oğlu Elbrus şəhidlik zirvəsinə ucaldı. Erməni dezinformasiya maşını Artsurun Tovuz döyüşləri zamanı danışdıqları yalanların üzə çıxmasından sonra susmalı oldu. İndi biz yenə buradayıq. Öz doğma yurdumuzda, şəhidlərin ruhu dolaşan postlarımızda. Ofisialna Yerevan, Ministerstvo obrony nikogda ne govorilo, что наши войска взяли какую-либо высоту. Такого нету. Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz istiqamətində Ermənistan silahlı qüvvələri mütəmadil olaraq atəşkəs rejimini pozurdu. 12 iyul 2020-ci il tarixdə günorta saatlarında isə ermənilər növbəti təxribat hazırladılar və bu təxribatı gerçəkləşdirmək istədilər. Onların məqsədi mövqələrimizi ələ keçirmək idi. Lakin Azərbaycan ordusunun layiqli cavabı nəticəsində onlar nəinki istəklərini çata bilmədi və böyük itkiyə məruz qaldılar. Bundan sonra isə düşmən yaşayış məntəqələrini artilleriya silahlarından atəşə tutdu. Amma ordumuz layiqli cavablarını verdilər. Bundan sonra düşmən itki verərək geri çəkilməli oldu. İyul döyüşlərində iştirak edən əsgərlərimiz bugün çox qürurludurlar. Onlar dövlət sərhədini şərəflə qoruduqlarını, bir qarış belə vətən torpağından keçmədiklərini bildirirlər. Qəhrəman əsgərlərimiz döyüşlər başlayan anı belə xatırlayır. Arxadan artılan artilleriyaları məhv edildi. 100-ə yaxında erməni düşmən əsgərləri məhv edildi. Qururuyduq, mövqeyimizdə idik. Ancaq bizə yəni bu olunan hücumu qarşısını almaq idi məqsədimiz və Azərbaycan sərhədini qorumaq idi. Bizim ön xətt boyundan irəliləməyə keçən düşmənin canlı qüvvəsini, texnikasını və mövqələrini artıqlamasına ziyanlıq verdik. 100-dən artıq hərbi qulluqçunu məhv etdik. Xeyr, artıqlamasıyla biz layiqincə cavabını vermişik. Yəni mümkün deyil ki, indi sonra yəni belə bir təxribat xarakteri nəsə hərəkət edə bilərlər. Çünki daimli olaraq nəzarətimiz altındadır. Onların məqsədi belə durduğumuz mövqələrə keçirməkdir. Onu keçirə bilmədilər. Xalq necə arxamızda durmursa, yəni siz bizdən yaxşı bilirsiniz. Yəni görürdünüz, şahid olurdunuz. Yəni xalq çox arxamızda durdu, həddindən artıq. Müşahidələrimiz onu deməyə əsas verdi ki, düşmən bir il keçməsinə baxmayaraq hələ də viran qalan postlarını düzəltməyə çalışır. Özlərinə gələ bilməyən erməni əsgərləri başlarını belə qaldıra bilmirlər. Bu ərazidə xidmət yüksək səviyyədədir. Dövlət sərhədini ayıq-sayıq qoruyan əsgərlərimizin şəraiti də ürək açandır. 12 nəfər şəhidlərimizin hamısı bizim üçün nümunə, hər bir bizim üçün deyəndə bütün ordu üçün, başda bizim cənab general olmaqla bütün zabitlər, hamısı özü xidmətində, öz işlərində sözünü demiş və öz tabiəsində olan şəxslərin layiqincə hörmətin qazanmış şəxslərdir. Onlar bizim üçün ən əziz və unudulmaz şəxslərdir, hər biri. Mən onların hər birindən qürur duyuram, başda bizim cənabgər olmaqla. Sevinirik ki, onların qisası alındı. Düşmənin tamahı məhz bu yüksəkliyə düşmüşdü. Düzdür, iyul döyüşlərində şəhidlər verdik. Biri general olmaqla 12 hərbçimiz, bir mülki sakinimiz şəhid oldu. Düşmən isə qat-qat ağır itkilər verərək geri oturduldu. Erməni tərəfindən fərqli olaraq, Azərbaycan ordusunun həlak olan general və zabitləri tabiliyində olan əsgərlərlə bir sırada ön xəttdə düşmənlə döyüşdə şəhidlik zirvəsini ucaldı. Tovuz döyüşləri isə xalq ordu birliyi, vətənpərvərlik ruhunun ən yüksək həddə çatması ilə nəticələndi. Bundan sonra qələbəyə bir yol açıldı. Qaraqayadan Qarabağımıza uzanan şərəfli zəfər yolu. Sərxan Kemallı, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, ITV Xəbər, Tovuz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycanda fəaliyyət göstərən bir sıra xarici ölkə diplomatları Şuşaya səfər edib, erməni vandalizmini gözləri ilə gördü. Diplomatlar Şuşa ilə bağlı təəssüratlarını bölüşür. Amma son 30 il ərzində münaqişənin həlli üçün heç bir addım atmayan ATƏT-in Minsk qrupu həmsədrlərinin ölkəmizdəki səfirləri Şuşaya tərəf addım belə atmadı. Şuşanı ziyarət etmək mənə xoşdur. Çox əsrarəngi şəhərdir, təbiəti çox gözəldir. Tezliklə bura yaşıllıqla zəngin yeni şəhər olacaq. Mən Cənubi Qafqaza sülh və inkişaf arzu edirəm.
İsrail her zaman Azərbaycanın ərazi bütövlüyünü tanıyıb və nəhayət ki, bu bütövlük təmin olundu. Beynəlxalq ictimaiyyətlə bura gəlmək, Şuşanı ziyarət etmək bizim üçün tarixi hadisədir. Çünki səfər çərçivəsində biz bu cür məscidləri, biraz Araldakı dağıntıları və ya bərpa olunan yerləri görə bilirik. Çox dadlıdır, çox yaxşıdır. Ələxsus da gözəl Şuşa şəhərində hazırlanıb deyə. Çox yaxşıdır. Kimi tarixi reseplərlə hazırlanan Şuşa çörəyini dadtı, kimi isə Cıdır düzünün gözəlliyinə valeh oldu. Elələri də oldu ki, 30 il Azərbaycan çörəyini yeyib, vaxtilə Qarabağ münaqişəsinin həllinə heç bir töhfə verməyib. Bu əlamətlər gündə də beynəlxalq ictimaiyyətlə birgə Azərbaycan cəmiyyətinin yanında olmadılar. İşğaldan azad olunan ərazilərə Prezident İlham Əliyevin tapşırığına əsasən həyata keçirilən sadəcə 7-ci səfərə 46 ölkənin səfiri və BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının ölkəmizdəki nümayəndələri də qatıldılar. ATƏT-in Minsk qrupunun həmsədr ölkələri olan Amerika Birləşmiş Ştatları, Fransa və Rusiyanın səfirləri isə ermənilərin 30 il ərzində törətdikləri vandalizm, Azərbaycan xalqının maddi və mənəvi irsinin talan və məhv edilməsi sübutları ilə tanış olmamağı tərcih etdilər. Minsk qrupun həmsədrləri o səfərin ön sıralarında olmalıydılar. Onlar görməliydilər, baxmalıydılar. Bizim Azərbaycan torpaqlarımız nə gündədir, ermənilər hansı vəhşiliklər törədib orada. Əlbəttə, bu beynəlxalq hüquq normalara bir təpkidir. Diplomatiya praktikasına bir zərbədir və ikili o münasibətlərimizə də müəyyən zərbələr endirirlər və biz bundan sonra da təbii ki, daha sərt addımlar atmalıyıq. Görünür cəmiyyətimiz üçün nüfuz və hörmətini tamamilə itirmiş ATƏT-in Minsk qrupu heç münaqişədən sonra da bir işə yaramaq fikrində deyil. Halbuki bunun üçün kifayət qədər imkanlar olub və indi də mövcuddur. Post-münaqişə dövründə Azərbaycan və Ermənistan arasında normallaşma prosesi regionun inkişafı üçün vacib amillərdən biridir. Prezident İlham Əliyev çıxışlarında bununla bağlı həmsədrlərə çağırış da edib. Azərbaycan tərəfi məsləhət görmüşdü Minsk qrupuna ki, gündəliyə yenidən baxsın. Əfsuslar olsun ki, bu hələ də köhnə klişələrlə bu proseslərə münasibət göstərir. Digər tərəfdən erməni tərəfindən əsassız illüziyalar formalaşdırır. Azərbaycan tərəfi Ermənistanla sərhədləri öz bildiyi kimi formalaşdırmaqla Minsk qrupuna yeni bir istiqamət açıbdır ki, o istiqamətdə onlar fəaliyyət göstərə bilsinlər. Və Azərbaycanın konstruktivliyinin də bir həddi var. Və düşünürəm ki, Azərbaycan Respublikası əlbəttə bu çox xırda bir demarşı nəzərə alacaqdır. Siyasi motivlər nə olursa olsun, Azərbaycan cəmiyyəti üçün müqəddəs olan Şuşa şəhərinə gəlməkdən imtina hörmətsizlikdən başqa bir şey deyil. Bəlkə bununla həmsədr ölkələr rəsmi İrəvana onun yanında olduqlarını göstərmək istəyirdi. Olsun, Azərbaycan kimin dost, kimin isə ən yaxşı halda tərəfdaş olduğunu bir daha gördü. Ürfan Məmmədli, Fikrət Doluxanov, İTV Xəbər. Qeyd edək ki, İctimai Televiziya və Radio Yayımları şirkəti olaraq Birləşmiş Ştatlar, Fransa və Rusiyanın Azərbaycandakı səfirliklərinə bu üç ölkənin diplomatik korpus rəhbərlərinin Şuşa səfərində niyə iştirak etmədiyi ilə bağlı müraciət ünvanladıq. Cavabı elə gözləyirik. Bu arada isə Birləşmiş Ştatlar səfirliyindən Haqqın Azın müvafiq sorğusuna cavab olaraq bildiriblər ki, səfirin qrafiki ilə bağlı və onun müəyyən tədbirlərdə iştirak edə bilməməsinə dair məsələlər şərh edilmir. Raquf Orucovun adı ölkəmizin müharibə tarixinə və xalqın yaddaşına Murov Qartalı kimi yazıldı. Qartallar hər zaman fədakar ömrü yaşayır. Həyatdan da qaməti şux, məğrur köçürlər. Ən yüksək zirvədə dayanan şəhid Raquf Orucovun bugün doğum günüdür. Raquf Orucov, hər kəsin Murov Qartalı kimi tanıdığı qəhrəman. Bütün həyatı hərbi ilə bağlı olan ömrünü vətənə fəda etmiş qəhrəmanın bugün 49 yaşı tamam olur. Onun doğum gününü ailəsi ilə bərabər qazilər, döyüş yoldaşları, şəhid ailələr də qeyd edir. Hər kəs onunla bağlı xatirələrini bölüşdü. Şəhid komandirin aprel döyüşlərində göstərdiyi qəhrəmanlıqlar xatırlandı. Bizim vaxt tutduğun dərsə səni dəyişdirmək, dəyim səncərlər sənin həyatın yer oldu. Əslən Ağdamdan olan Raquf Orucov ömrünün sonuna kimi doğma torpaq həsrətində yaşayıb. Yaşasaydı, bəlkə də bugün doğum gününü orada qeyd edə bilərdi. Biz onun doğum gününü fəxrindən, qürur hissi ilə keçiririk. Çünki onun ana vətəni azaddır.
Çünki onun anasının, şəhid anasının məzarı azaddır və biz o məzarı ziyarət edə bildik. Mən deyərdim, mən Raquf Orucun doğum gününü bugün yox, onun şəhid olduğu günü sayıram. Çünki o insanlar ölümündən doğulan qəhrəmanlardır. Şəhid komandir aprel döyüşlərində canından çox sevdiyi torpağı üçün son damla qanına kimi vuruşdu. Anasını da doğma torpağında şəhid verən insan necə olmalıydı ki? Bütün xidmətin ön xəttdən başlayıb, Murovdağ üstəliyinə başlayıb və onun həyata keçirdiyi onlarla xüsusi döyüş əməliyyatlarına görə, uğur əməliyyatlarına görə, Murovu qarış-qarış gəzdiyinə görə, tanıdığına görə ona Murov qartal ləqəb verilib. Və Raquf müəllim o komandirlərdəndir ki, aprel döyüşlərində məhz Raquf müəllim, Murad Mirzeyev, Samid İmanov, Mühid Orucov, Vüqar Yusupov kimi komandirlərdən biriydi ki, şəxsiyyətə irəli yox, ardımıza deyirdi. O həmişə çalışardı ki, tabiçiliyində olan bütün şəxsiyyətə qayğı göstərsin, ötəsinə düşən bütün vəzifələri yerinə yetirsin və döyüş tapşırıqlarını yerinə yetirilməsi üçün bütün bilik və bacarığını əsirgəmirdi. Aprel döyüşlərinin fədakar komandirinin yetişdirdiyi zabitlər bugün qələbəmizin səbəbkarları oldu. Çünki bu qəhrəmanlıq yolu elə aprel döyüşlərindən başlanmışdı. Elmira Seyfəddin qızı İlham Abbasov, İTV Xəbər. Şəhidlərin övladlarına qayğı hər birimizin ən ümdə vəzifələrindən olmalıdır. Çünki onların ataları vətən torpağının bütövlüyünə görə özlərinin və övladlarının arzularından imtina etdilər. Onların övladları isə bizə əmanətdir. Elə bütün bunlara nəzər alaraq Yaşad Fondu və Asan Könüllüləri Lənkəranda şəhid övladları üçün yay düşərgəsi təşkil edib. Həmin düşərgədən hazırlanan sürjəti sizə təqdim edirik. Layihə çərçivəsində hər düşərgədə uşaqlar üçün əyləncə saatları, teatrlar, öz sahəsində müsbət imicə malik olan peşəkarlarla, qurum rəhbərləri ilə görüşlər, ekskursiyalar, habelə psixoloqların iştirakı ilə təlimlərin keçirilməsi nəzərdə tutulub. Bugündən sentyabr ayına qədər ümumilikdə 300-ə yaxın şəhidimizin övladları bu düşərgədə deməli, yay tətilini keçirəcəklər. Düşərgə boyu həm əyləncələr, intellektual oyunlar, həm öyrədici müəyyən təlimlər, treninglər olacaq. Uşaqlarımız hər gün müxtəlif hədiyyələr olacaqdır. Yəni həm istirahət, həm də intellektual, əyləncəli, belə deyək, dünya görüşünün artırılması istiqamətində müxtəlif təlimlərə cəlb olunacaqlar. Şəhidlərimizin 8-11 yaşlı övladları düşərgənin ilk günündə art terapiya təlimi, tarix qiyarşünaslıq muzeyinə ekskursiya, komanda və psixoloqlarla tanışlıq kimi tədbirlərə qatılıb. Bura çox yaxşı və çox əyləncəlidir. Bizim bura çox xoşumuza getdi, hər şey çox yaxşıdır. Nəzarətçimizdən də məmnunuq. Bura çox əyləncəlidir, çox maraqlıdır. Mənim buradan xoşum gəldi. Müzeyə getdi, müzeyləri görə şəkillər çəkdirdi. Düşərgə boyunca uşaqlar həkim nəzarəti və psixoloqlar tərəfindən müşahidə olunacaqlar. Psixoloqların aşkarladığı problemlər üzrə müalicəyə ehtiyacı olan uşaqlar müəyyənləşdiriləcək və fond tərəfindən düşərgə sonrasında müalicə prosesinə cəlb olunacaqlar. Layihə şəhidlərimizin 8, 11, 12, 14, 15, 18 yaş kateqoriyasında olan övladlarını əhatə edəcək. Süleyman Həmidov, Elmira Seyfəddin qızı Rizvan Əkbərli, İTV Xəbər, Lənkəran. Füzulidə mina partlaması nəticəsində bir nəfər xəsarət alıb. Rayon prokurorluğunun məlumatına əsasən, Körpü Bina Tikinti Məhdud Məsuliyyətli Cəmiyyətində sürücü işləyən Yevlax rayon sakini 1987-ci il təvəllüdlü Xəlilov Elşən Eyvazoğlunun işğaldan azad edilmiş Qaraxanbəyli kəndi ərazisində işləyərkən vətən müharibəsi zamanı Ermənistan tərəfindən istifadə edilməklə beynəlxalq hüquqla qadağan olunmuş kaset bombasının partlamayan hissəsinə toxunaraq müxtəlif dərəcəli bədən xəsarətləri alması müəyyən edilib. Hazırda faktla bağlı Füzuli rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Azərbaycanda diplomatiya həftəsi başlayır. Xarici İşlər Nazirliyi və AD Universitetinin birgə təşkilatçılığı ilə könüllülər 2 həftə ərzində müxtəlif platformalarda iştirak edəcəklər. 44 günlük vətən müharibəsi və müharibədən sonra Azərbaycanın xarici siyasəti mövzusunda start götürən diplomatiya həftəsinin ilk günündə gənclərin təşəbbüslərdə aktiv fəaliyyəti yüksək qiymətləndirilib. Azərbaycanda diplomatiya həftəsinə start verilir. Xarici İşlər Nazirliyi və ADA Diplomatik Akademiyasının birgə təşkil etdiyi tədbirdə şəhidlərin xatirəsi sükutla yad edilib. Bu layihədə könüllülər 2 həftə ərzində mədəni, hərbi, humanitar platformada iştirak edəcəklər.
44 günlük vətən müharibəsi və müharibədən sonra Azərbaycanın xarici siyasəti mövzusunda start götürən diplomatiya həftəsinin ilk günündə Diplomatik Akademiyanın prorektoru Fariz İsmailzadə gənclərin bu kimi təşəbbüslərdə aktiv fəaliyyətini yüksək qiymətləndirib. Ardınca şanlı zəfər qazandığımız vətən müharibəsinin əsas məqamlarını əks etdirən video kollaj nümayiş olunub. Əgər güclü təsir olmasa, Ermənistan daha da azğınlaşacaq. Biz BMT Təhlükəsizlik Şurasının qətnamələrini tək başına yerləyirik. Tədbirin davamında söz prezidentin köməkçisi Hikmət Hacıyevə verilib. Təcrübəli diplomat Azərbaycanın müharibəyə qədər və sonra bir çox beynəlxalq nəzəriyyələrə əsasən siyasət yürütdüyünü diqqətə çatdırıb. Əgər biz Ağdam Universitetində əyləşmişik, ona görə də bir qədər nəzəriyyə də müraciət etməliyik. Hard power, soft power deyən terminologiyalar var, amma onun ikisini birləşdirərək, onun effektiv şəkildə tətbiqi smart power adlandırır. Mən düşünürəm ki, smart power-ı bir qədər də biz obrazlı şəkildə bugünkü Azərbaycan diplomatiyasına tətbiq edərək smart diplomasiya adlandıra bilərik. Çünki burada hərbi əməliyyatların gedişatına gördüyünüz kimi Azərbaycan Respublikası siyasi hərbi metodlardan çox peşəkarlıqla istifadə edərək münaqişənin həllinə nail olmuş oldu. Burada eyni zamanda soft power elementləri də çox aktiv şəkildə tətbiq olunurdu ki, bugünkü Azərbaycan diplomatiyasının inkişafı tendensiyalarında və məsələlərə münasibətində də biz bu xətləri görürük. Çıxışların ardınca gələcəyin potensial diplomatları qonaqlara sual ünvanlayıb. Sual-cavab panelindən sonra iştirakçılar və qonaqlar ailə fotosu adlı xatirə şəkil çəkdiriblər. Elgiz Nəbili, Anar Ağazadə, İTV Xəbər. İTV Xəbər efirdədir. Ucarda yeni doğulmuş körpə küçəyə atılıb, rayon ərazisindən keçən dəmir yolunun kənarındakı istifadəsiz tikilidə kimsəsiz qalan körpəni səhər saatlarında sakinlər tapıb. Ucarda yeni doğulmuş körpə küçəyə atılıb. Rayon ərazisindən keçən dəmir yolunun kənarındakı istifadəsiz tikilidə kimsəsiz qalan körpəni səhər saatlarında sakinlər tapıb. Səhər saat 7-10 dəqiqə qalmış. Üzü bəli, biz gəlirdik bəli. Gələn momentdə gördük ki, burdan bir səs gəlir. Gördük ki, burada elə bildiyi heyvan səsidir, pisik səsidir. Gəldim, yaxınlaşdım, gördüm ki, xeyr, burada nə küçük? Körpə bir uşaq, körpə bir uşaq. Bələkdə salafanın içinə qoyublar. Sakinlər ərazidən tapılan körpəni yaxınlıqda olan evlərin birinə aparıb və polisə məlumat veriblər. Dərhal polis və təcili tibbi yardım əməkdaşları əraziyə gələrək körpəni Ucar rayon mərkəzi xəstəxanasına yerləşdiriblər. Səhər saatlarda 9-15 dəqiqə işləmiş, yeni doğulmuşu ilkin olaraq tibbi müayinədən keçirdim. Cinsi oğlan, çəkisi 4 kilo 100, boyu 53 santimetr, heç bir tibbi müdaxiləyə ehtiyac duyulmadı. Uşaq yeni doğulmuşlar palatasına, Ucar rayon doğum şöbəsinin yeni doğulmuşlar palatasına yerləşdirildi. Həkim neonatoloqun hal-hazırda müşahidəsindədir, vəziyyəti qənaət bəxşdir. Körpənin kim tərəfindən, hansı şəraitdə əraziyə atılması və valideynlərinin kimliyi Ucar rayon polis şöbəsi tərəfindən araşdırılır. Eldar Rəsulov, Rəşad Rəşidov, Fərman Salahov, İTV Xəbər. Bu reportaj İTV Xəbərin 18 efirində də getmişdi və həmin reportaj efirə gedəndən sonra İctimai Televiziyanın bölgə müxbirinə müraciət olunub, həmin uşağı körpə balamızı övladlığa götürməklə bağlı. İctimai Televiziya müvafiq strukturlarla məsələni araşdırdıqdan sonra sizə əlavə məlumat verəcəyik. Və sonda yüksəliş müsabiqəsinin finalı başa çatıb, iştirakçılar Təşkilat Komitəsinin üzvləri və idarəçi rəhbərlərin müşahidəsi ilə Qarabağda ağıllı şəhər mövzusu üzrə tapşırıqları yerinə yetirib. Müsabiqənin yarım final və final mərhələləri qiymətləndirmə konfransı formatında keçirilib. Bu mərhələlərdə strateji düşünmək, bacarığı, iş icrasının idarə edilməsi, nəticələrə yönəlmək, komandada işləmək, kommunikasiya, büdcənin idarə edilməsi, bacarığı, sosial məsuliyyət əsasında qiymətləndirmə aparılıb. Finalda müsabiqənin əvvəlki mərhələlərini uğurla başa vuran 112 namizəd mübarizə qatılıb. Seçiləcək 20 nəfər qalibin adı kadr ehtiyatı bankına daxil edilməklə yanaşı, bir illik fərdi inkişaf planı və hər birinə 20 min manat məbləğində özünə inkişaf qrantı əldə etmək şəraiti yaradılacaq. İTV xəbəri təqdim etdik. Diqqətinizə görə təşəkkür edirik. Salamat qalın.